Atmosfer Festivalı çərçivəsində Fransanın Kürbövə şəhərində dünyaca məşhur fotoqraf Reza Degati'nin sərgisi keçirilib. Reza Degati burada qəbul etməkdən çox məmnun olduq qeyd ediblər. 20-ci əsrin sonu və 21-ci əsrin əvvəllərində Rıza dünyanın gözüdür. Yeni nəsil üçün Rızanı dəvət edirik. Bu, bir növ bilik və bacarıqların nəsildən nəsilə ötürülməsidir. Rıza 20-ci əsrin şahididir. Onu şəhərimizdə görmək bizim üçün böyük şərəfdir. Bu fikirləri Kürbövə şəhərinin merinin müavini, Paris Vəkillər Kollegiyasının üzvü, Atmosfer Festivalının təşkilatçısı Araş Derambaş öz müsahibəsində bildirib. O həmçinin qeyd edib ki, Rızanın festival çərçivəsində təqdim etdiyi konfrans çox maraqlı olub. Şəkillər onun həyat və yaradıcılığını əks etdirir və çox təsirlidir. O, müharibədən olan şəkillərini təqdim etdi. Üç müxtəlif xalqdan, xüsusilə də qədim tarixi olan Azərbaycan xalqından danışdı. Müharibədə üzləşdiyi dəhşətlərdən söz açdı. Onun foto və sərgiləri reallığı əks etdirir. Fotoların gücünü, eləcə də siyasi və geosiyasi planda ötürdükləri mesajı aydın görmək olar. Konfrans zamanı Kürbövanın meri Rıza Degatiyə şəhərin mükafatını təqdim edib. Thank you.